Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Yerdən 16 daş kürsülü və qoşa daşdır. Qaz suyu ışığı daimidir. İstilik sistemi kombidir. Ətraf tam yaşayışdır. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Qeyd etdiyim kimi 3 sotda inşa olunub, 4 otaqdan ibarətdir. Sənədi paket kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Ev yerləşir Zabrat Məhəmmədi yolunda. Mərkəzi yoldan 50 metr məsafədədir. Həyətə girişdə sağ tərəfdə besedkası da var. Qeyd etdiyim kimi ipotekaya da yararlıdır. Sənədi evin və torpağındır. Bura evin qarajı. Qarajdan da əlavə yardımcı otaqlara keçid var. Həyətə qarajla birlikdə 4-5 maşın rahatlıqla daxil olur. Və burada əlavə yardımcı otaqlarıdır. Evin yan tərəfindən və qarajın da əlavə yardımcı otaqlardan arxasına keçid mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3-10-dur. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Satış zamanı mətbəx mebeli qalacaq. Ev satılarkən əşyalı və əşyasız da satıla bilər. Əşyasız satışda mətbəx mebeli və kombi qalacaq. Dəhlizdən solda bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Sağda üçüncü otaq. Hamam və sanitar qovşağı. Duş kabinə qədər qoyulub da hazırdır. Sənəddə qeyd etdiyim kimi paket kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda, mərkəzi yoldan 50 metr məsafədə, 3 sot torpaq sahəsində kupçalı 4 otaq həyət evi satılır. Evin altı qarajdır, aşağıda əlavə yardımcı otaqları da var. Hansı ki otaqlarda təmir olunsa, ümumi 7 otaq olacaq və 2 ailədə yaşaya biləcək onda. Evin sol tərəfdən arxasına keçid mümkündür. İpoteka üçün də yararlıdır. Satış zamanı əşyalı və əşyasız satıla bilər. Sağ tərəfdə besedkası da var. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.